Nazirlər Kabineti yanında operativ qərargah növbəti bir məlumat açıqlayıb. Məlumatda deyilir: Azərbaycanda son sutkada koronavirus infeksiyasının yoluxanların sayı azalıb. Belə ki, 12 yeni yoluxma faktı qeydə alınıb. 18 nəfər müxtəlif xəstəxanalarda müalicəsini bitirərək evə buraxılıb. Ən sevindirici hal isə ondan ibarətdir ki, koronavirusdan son sutkada ölüm faktı qeydə alınmayıb. Xatırladaq ki, dünən Azərbaycanda yoluxma sayı 33 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 129 nəfərdir. Gün ərzində yeni yoluxmalarını müəyyən etmək üçün 3331 test nümunəsi götürülüb. Operativ qərargah bir daha vətəndaşları tibbi gigiyenik qaydalara əməl etməyə və koronavirusla mübarizədə həmrəylik göstərməyə çağırır.